Dalğa uzunluğu 565 nanometr olan sarı ışığın yanıb sönməsi vərəm çöpünün antibiotiklərə davamlı koloniyalarını məhv etmək üçün istifadə edilə bilər. Bu barədə Rusiya Elm Fondunun mətbuat xidməti məlumat yayıb. Məlumata görə təcrübələr sübut edib ki, təklif olunan yanaşmanın effektivliyi az qala 100% çatıb. Bu sözü gedən üsuldan klinik praktikada həm insan ağciyərlərində vərəmin qeyri-aktiv ocaqlarını, həm də çoxlu dərmanlara davamlı vərəmin törədicisini məhv etmək üçün istifadə etmək mümkün olacaq.